Ölkəmizdə mövsümü meyvələrin yığımı davam edir. Məhsullar əsasən ixrac edilir. Cənub bölgəsində yetişdirilən bol çiyələk də xarici bazarlara çıxarılır. İndi biz ölkəmizin cənub bölgəsinə bağlanırıq. Bu bölgə üzrə müxbirimiz Rəhman Məlikov çiyələk yığımı, onun ixrac imkanları barədə ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun Rəhman. Buyurun, eşidirik sizi. Bəli, birazdan bağlanmağa cəhd edəcəyik, hörmətli tamaşaçılar.